Penitensiyar Xidmət Gürcüstanın 3-cü prezidenti Mikhail Saakashvili ilə bağlı daha bir video görüntü yayımlayıb. Mən öz istəyimlə enməyəcəyəm. Putinin qulusam. Sakitləşmək nə deməkdir? Siz Putinin əmrini yerinə yetirirsiniz. Tibbi prosedura keçməyəcəyəm. Sakitləşməyəcəyəm. Siz indi Putinin əmrlərini yerinə yetirirsiniz. Siz əsl son əclafsınız. Sən insan deyilsən, qatilsən. Nəvələrinə qədər gedəcək ki, sən qatilsən. Hamınız qatilsiniz. Mən ora öz ayağımla gəlməyəcəyəm. Penitensiyar xidmətin yeni yaydığı videoda Mikhail Saakashvili təcili yardım maşınında onu Gladani xəstəxanasına öz iradəsinə zidd olaraq köçürənlərə bunları deyib.